Qaşqın komitə Eldar. Ondan sonra o nazirlik, nazirlik deyir ki, mən sizə ev verərəm, mənə başdan tapşırıq var. Mən nə bilirəm ki, bunu mehriban eləməz, bunu prezident eləməz, heç vaxt eləməz. Bu deyir ki, başdan bizə tapşırıq var. Biz deyirik, o başı aç, deyir, biz aça bilmərik, aça bilmərik biz. Biz bilirik ki, burdan mı tapşırıq? Amma komitə deyib, nümayəndə qoymur sizi. Mən nə eləyə bilərəm? Ay bacı, qurban olum. Deyir, qurban olum, dərdinizi bilirəm. Gəlib üç dəfə görmüşəm. Sizin gününüzü mən bilirəm. Amma mən nə eləyə bilərəm? Deyir, atamın evi döyül. O qaşqına vermədim, sən qaşqına verdim. Gərək o tərəfində danışaq da. Bir dəfəlik nazirin komitənin üstə yükləməyək. Nazir komitə deyir ki, bəs mən nə eləyə bilərəm? Sizin içinizdən olan insanlar qoymur. Ömürlük də qoymayacaq. Ömürlük əsir qalacaq. Məsələ budur. Nə, bax, bir vəzifədən şikayətimiz yoxdur. Məsələ köy buradadır. Bütün kriminal buradadır. Bizi öldürən buradır. Köy buradır. Qardaş, mən bir söz deyim. Yəni burada çox adam çox söz deyir. İnanın Allaha. Burada bizim işimiz yaxşıdır. Yəni bizim vətənimiz ağırdır. Xahiş edirəm bir dəqiqə dayanın. Qardaş, bax, indi girib evlərə baxacaqsınız, görəcəksiniz. Yəni mən onu deyirəm ki, Rövşən müəllim özü gəldi bura bizə söz verdi. Sonra Eldar müəllim gəldi söz verdi. İntihası kimsə sözünü verənə gəl sözünü tuta. İndi Eldar müəllim gəlsin, bax, mənim sifətimi görsün, mənim sifətimə desin ki, mən o sözü sizə deməmişəm. Dedi ki, söz verdi ki, kim ərzə yazırsa, kim ürək istəyirsə, qobya birinci, dedi, qobya heç kim girmədən birincisi gedəcəksiniz. Ya da kimsə istəmirsə, qalsın, yəni Ramadev gəl ora. Mənim bir sözüm yoxdur, kim qalırsa, onu mən bir söz deyə bilmərəm. Kim qalır, qalsın. Amma bəs siz bizi aldadırsınız. Rövşən müəllim, yaxşı, mən burada 35 dənə uşaq var. Bu 35 uşağın taliyi kimi, heç kimi maraqlanmır. Bir ay getdi, bir ay, deyim, xacirəm, bir ay keçdi, yəni bir 15 gün apardılar, ondan sonra aparan olmadı. Və yaxşı, 35 uşağın taliyi, bu təhsil nazirliyini heç bunu almır nəzərə. Mənim bizə xahişim var, bu evləri çəkin. Göstərin, qoy bizim dərdimizi bilsinlər, bizim dövlətdən heç bir pisliyimiz yoxdur. Biz dövlətimizi çox istəyirik, biz dövlətimizin tərəfindəyik. Məktəbimiz, xanım, bizim məktəbimiz yedir. Bizim uşaqları 35 uşaq burada oxuyur, 7 saylı orta məktəbində oxuyur. İntihası 7 saylı uşaq orta məktəbinin 35 uşaq qalıb burada. Xahiş eləm, sizdən çox xahiş eləm. Bizim dərdimizə kimsə baxsın, gör nə deyirin. Bala, başına dönüm, nəvəmi göndərdik, avtobusa qoyduq, yola saldıq. Aradan bir saat çəkməmişdim, aradan bir saat keçməmişdim. Zəng elədilər ki, uşaq ölür, durman gəlin. Taksi tutduq, yola saldıq, getdilər ki, çatırdılar ki, uşaq ölüm əğrinədir. Müəllimin əbir oturub yanına, uşaq qarol çəkir. Uşaq yolda pis olur, körpə uşaq da nədir ki, üçüncü sinifdə oxuyur. Uşaq pis vəziyyətdə qaytardıq, götürdük, gəldik. Belə zülüm olmaz. İnsan insana belə zülüm eləməz. Siz bizim evin şəraitini görün. Görün, orada insan yaşayarsa yaşayaq. İnsan yaşayarsa yaşayaq, nə deyirəm? Onlar ölkədən var, onlarda da uzaqdır. Rüstəmova Tərana Şahverdi qızı, Laçın rayonunun Alqulu kəndindən. Yaşayırıq, hamımız əzab əziyyətlə, zülümlə. Suyumuz olmuyor, işığımız olmuyor, qazımız olmuyor. Hər şəyə dözmüşük, bu yeri gəlib çıxmışıq.
Aman dözəmirik qardaş. İndi dözməli deyil. Hamımız olmuşuq silkəst. Hamımız xəstəlik tapmış aidsizlikdən. Birinci mərtəbədəyəm. Evim hamısı suyun içindədir. Uşaq birinci sinifə gedəcək, məktəb yoxdur. Hazırlığa gedə bilməyib. Məktəbi köçürdülər. Məktəb yoxdur. Uşaq hamı yığışıb, hamı məktəbə getməlidir. Yox, biz onu sizə deyirik. Mən oturacağam. Ham rəzidir, deyir ki, servis verir, aparar. Körpə uşaqdır, hər cür tələbatları var, gedə bilmir. Avtobusda uzaq yola, valideynsiz qonşuya keçsin, hara geçsin. Xamız İlham Əliyevdir, prezidentimizdir, Allah ona dəyməz. Biz ondan istəyirik, nə tələbimiz var prezidentimizdən istəyirik. Üç uşağım məktəbə gedir. Getdik, girdik içəri, dedik ki, biz gedirik şikayətə, prezident aparatına. Eldar qayıtdı, dedik ki, hər qəlbidə əlin get qoyur. Yəni, biz prezidentin də qəlbidir bu qaçqın komun sözüdür. Xahiş eləyirik, bizim sözümüzə sökək verirsin. İlham Əliyevdən, Mehriban xanımdan, Leyla xanımdan biz dəstək istəyirik özümüzü. Konkret. Bu sözü verən bizə Rövşən müəllimini, bir də Eldar müəllimini. Bu ikisi verdikləri sözü danqırsa, tam mənim onlara sözüm yoxdur. Bizim ki, oturan o vəzifədə oturan kişilər sözün danqırsa, heç onlar mənim üçün heç o məmur deyirlər. Amma bunu bir dənə Mehriban xanımdan İlham Əliyev bilsin ki, bu kimdir? Yəni bunu söz qoyduğu insanlar bizə aldadırsa, biz, bax, burada yaşayan insan hamısı, suruq o, axtaqqalın tərəfin, Höməli, onun hamımız yəni onun dediyi yanda dəstəkləyirik. Amma intihası gəlib Eldarla Rövşən müəllim mənə söz verib, səhər danırsa, tam mənim onlara sözüm yoxdur. Dəhvələrlə onların qabrını olur. Hələ elə gün, elə bir, az bir 10 dəfə mən belə deyirəm, onların qabrını olmuş. Suyu da deyir, 2 dəfə şirin. Bizi deməli Allahdır. Bizi dedi ki, ərxeyin olun, bax, qabaqcan, bax, bunlar da bilir. Bax, bu kollektiv 10 dəfə gelmiş. Dedi ki, sizi Kürdüxaniyə gedirsiniz, lap, ərxeyin olun. Dedim, niyə demədim oğul? Deyirəm ki, kişinin sözü bir olur. Məmursan axı. Məmur yalan danışmaz. Şirin olsun, adam sözünü deyib. Burada bir belə məhlubun içində gəlib deyirsən ki, əşi, ora dolub balam ölsün, əvim yıxılsın, bu anna, bu qurana, gəlin məni öldürün, ora dolub yer yoxdur, ərzə yazın, könüllü gedirsin qobuya. Qardaş, biz də yazmışıq, deyirik pis vəziyyətdə. Bəyni nə oldu? Bəni niyə köçümürsən, niyə demirsən? Yuxarı kimini, yuxarı prezidenti deyir, niyə vəziyyətli olan? Yuxarı Mehriban xanım Əliyev adı deyir, onları köçürür. Yuxarı deyir, bizə deyir ki, olmaz. Yuxarı kimini, bunların bəlkə sifarişi ilə işləyir bu köçməyənləri. Şan Ömrəli 7 Şan Ömrəli məktəbdə oxuyuram. Özüm əlaçıyam, məktəbi yaxşı oxuyuram. Məktəbi burdan söküb alıblar, biz məktəbə gedə bilmirik.